Koronavirus pandemiyası keçmiş əsir və Avropa ölkələrində kəskin qiymət artımına səbəb olub. Məsələn, bu il Ukraynada yerli istehsal olan əksər məhsulların qiyməti artıb. Məlumata görə ölkədə ümumi qiymət artımı 58,1% olub ki, bu da ötən ilə müqayisədə 43,4% çoxdur. Ərzaq məhsullarından bitki yağı 55,4%, şəkər 43,1%, toyuq 29,4%, yumurta 29,2%, süd məhsulları 15,4%, ət 15,3%, çörək və un məmulatları 19% bahalaşıb. Qazaxıstanda isə qiymət artımı əsasən noyabr ayında müşahidə olunub. Ölkədə yumurtanın 2,1%, çörək və un məmulatlarının qiymətində isə 0,9% bahalaşma qeydə alınıb. İsveçrədə 2021-ci ilin noyabr ayında olan illik inflyasiya dərəcəsi 1,5% təşkil edib. Əsas qiymət artımı un və dənli bitkilərdə qeydə alınıb. Serbiyada isə çörəyin qiyməti 2020-ci illə müqayisədə 4,8% artıb. Analoji qiymət artımları digər Avropa ölkələrində də müşahidə olunur.